Hiç kes demesin ki, ben dirbaş olup, zirek olup saklamışım. Allah amanında, Allah kimi saklayıp o kalır. Can bana, danışmak ona kurtaran şey değil. Evvel Allah, hiç kese kısmet edemez. Bundan sonra muharebe amansızdır. 99 yaşlı Yunus Kazımov Quba rayonunda 2. Dünya Muharibəsinin yeganə həyatda qalan iştirakçısıdır. 1942-ci ildə döyüşlərə qatılan Yunus Kazımov müharibənin sonuna qədər düşmənə qarşı vuruşub. Onun döyüş yolu Ukrayna, Polşa və Almaniyadan keçib. 1945-ci ildə qələbə xəbərini Almaniyada aldığını deyən Yunus kişi 2. Dünya Muharibəsində əldə olunan qələbədə Azərbaycanın böyük payının olduğunu bildirir. 70% Azərbaycan nefti kömək elədi. Ha, Azərbaycan ordusu kömək elədi. Azərbaycanın rolu böyük oldu. Ələxsus neft söhbəti. Elə nemis istedi ki, Bakını elə keçirsin. Elə mübariz oldu ki, qalib gəldi də. Bəli, ancaq qan bahasına. Milyon can var. Milyon sənə zarafət gəlmək. Hələ deyirlər 20 milyondur. Hələ deyir, bu 4 ildə 20 milyon itki olub. Yunus Kazımovun sözlərinə görə xalqımızın mübarizliyi və döyüş əzminin nəticəsidir ki, 2-ci Dünya Muharibəsində olduğu kimi 44 günlük vətən muharibəsində də böyük zəfər qazandıq. Bülbüləm yaraşığı, tərlan könlüm yaraşığı. Azərbaycan bayrağıdır, Qarabağ yaraşığı. Deyir ki, canından qorxandan qəhrəman olmaz. Hələ qorxmazlıq Azərbaycanı o yerə çatdırdı. Erməni bilmirdi ki, belə iz kimi qovulacaq. Sağ olsunlar. Təbrik edirəm sizi də, hamımızı təbrik edirəm ki, Qarabağın azadlığı münasibəti ilə. Qeyd edək ki, 2-ci Dünya Muharibəsində qələbənin qazanılmasında iştirak etmiş veteranlar dövlətimiz tərəfindən daim yüksək diqqət və qayğı ilə əhatə olunub. 9 may qələbə günü münasibəti ilə Qubada da rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev və ictimaiyyət nümayəndələri müharibənin yeganə sağ qalan iştirakçısı Yunus Kazımovu ziyarət ediblər. İcra başçısı faşizm üzərində qələbənin il dönümü münasibəti ilə Yunus Kazımovu təbrik edib. Prezident İlham Əliyevin daim veteranlara diqqət və qayğı göstərdiyini, onların sosial təminatının gücləndirilməsi istiqamətində müvafiq işlər gördüyünü diqqətə çatdırıb. Yunus Kazımov onlara göstərilən diqqət və qayğıya görə ölkə rəhbərliyinə minnətdarlığını bildirib.